Tamam, əsas mövzuya keçməmişdən qabaq Sentinellərlə bağlı sizə biraz məlumat verim. Sentinellər Hindistana məxsus ada olan Sentinel adasında mənbələrə əsasən təxminən 60 min ildir yaşayır. Biz bugünkü videoda mövzumuz olan 2004-cü ilin dekabrında baş vermiş tsunami və dağıdıcı zəlzələ nəticəsində Bengal körfəzinə yaxın olan dövlətlərdə 200-300 minə yaxın əhali tələf olduğu halda necə oldu ki, Sentinel adasında yaşayan 50-300 arası insan arasında tələf olmadı? Əgər onlara insan deyə biliriksə, çünki onlar müasir dövrün tələblərinə qəti şəkildə riayət etmir, heç kənar dövlətlərdə baş verən siyasi-iqtisadi hadisələrdən xəbərdar deyirlər, özlərinin hansı ki tarixdən öyrəndiyimiz paleolit dövründə yaşamış həyat tərzinə uyğunlaşdırılmış bir həyat tərzi sürürlər. Sentinelləri tanıdıqsa biz 2004-cü ilin dekabrına gələ bilərik. 2004-cü ilin dekabrında Bengal körfəzinə yaxın olan dövlətlərdə Hindistan, Nepal, Bhutan, Laos, Vietnam, Tayland, Phnom Penh, Myanmar kimi ərazilərdə dağıdıcı tsunami baş verir. Bu böyük təbiət hadisəsinin qarşısında necə oldu ki, Sentinel adasında yaşayan bu Sentinellilər tələf olmadı? Bütün dünyanı sarsan xəbər deyə bilmərik buna. Çünki bunu mən necə belə bir mövzu çıxardım. Coğrafiya oxuyurdum və Bengal körfəzində 2004-cü ilin dekabrında tsunami olduğunu öyrəndim. Və əvvəlcədən qardaşımla bir türklər demişəm belgesel izləyəndə Bengal körfəzinə yaxın bir ərazidə Sentinel adası olduğunu öyrəndik və bu adada insanların yaşadığının şahid olduq. Deməli, həmin o belgesəldə, yəni elmi video çarxda bizə məlumat verildi ki, bura öz maraqlarına tabe ola bilməyən bir gənc neçə ildir araşdırma aparıb və nəhayət heç kimə demədən bura bir qayıqla, sadəcə qayıqla təsəvvür eləyin, Sentinel adasına üz tutub. Sentinel adasına gedən bu gəncdən çox təəssüf ki, xəbər gəlməyib. Dron göndərirlər daha sonra həmin əraziyə və həmin ərazidə biz görürük ki, həmin bu gənc Sentinellər tərəfindən qətlə yetirilib. Lakin gəncin niyyəti əlbəttə ki, başqa idi. Onlara hədiyyə aparmışdı. Həmçinin onların etibarını qazanmaq istəyirdi. Necə həyat tərzi sürdüklərini, düşüncələrinin hansı formada olduğunu öyrənmək istəyən bu gənc öz arzularına və hədəflərinə çatmadı. Yəni, uzun sözün qısası, Sentinellər haqqında bu barədə öyrənmişdim və ağlıma belə bir şey gəldi ki, görək bu tsunamidə nə qədər əhali tələf olub. Gördüm ki, 200-300 minə yaxın əhali tələf olub. Sentinel adasında yaşayan bu sentinellərdən isə bir məlumat yoxdur. Yəni, Geminidən soruşdum. Hətta mövzudan biraz kənara çıxaq. Dedim ki, sentinellər necə sağ qalıb? Ümumiyyətlə, sağ qalıbmı? Gemini mənə təsdiq cavabı verdi və yəni, insan həqiqətən təəccübləndi ki, sentinellər necə sağ qalıblar. Daha sonra mən biraz müxtəlif mənbələrdən araşdırma apardım və topladığım faktlara əsasən bütün mənbələr bunu belə qeyd edirlər ki, sentinellər qədim insanların adət-ənənələrinə uyğun yaşamaqlarına görə, qədim biliklərinə, hesablamalarına görə 2004-cü il noyabr ayından Sentinel adasını tərk eləyərək onun şimalına üz tutublar. Sən demə, yəni bilmirəm artıq bu fərziyyədirmi yoxsa bir qəti faktırmı, bunu bilmirəm. Nəysə 2004-cü ilin noyabrında bunlar Sentinel adasını tərk eləyib bu adanın şimalında yerləşən hündür bir əraziyə çıxıblar və tsunaminin təsirindən qəti şəkildə zərər görməyiblər. Yəni maraqlı fakt əslində, amma doğrudurmu? Bu biraz müəmmalıdır, çox müəmmalıdır. Niyə sentinellər tələf olmur? Onun Bengal körfəzinin ətrafındakı əhalidən 200-300 minə yaxın tələfat görürük biz. Bu biraz insanı, yəni əvvəldə də dediyim kimi təəccübləndirir. Hal-hazırda isə Hindistan yəni öz əlbəttə ki mənafeyini qorumaq üçün həmçinin orada müxtəlif sentinellərdə müxtəlif xəstəliklərin, virusların olduğunu nəzərə alaraq
Ümumiyyətlə bunların hamısını bir qırağa qoysaq, vəhşi bir həyat tərzi sürdüklərinə görə sentinellər Sentinel adasının kənarını bağlayıb, yəni Google-a yazsaz gələcək onsuzda və onlarla əlaqəni kəsib, amma əlaqə yox, üzr istəyirəm, ada Hindistana məxsusdur. Amma əlaqə varmı? Xeyr, qəti şəkildə əlaqə yoxdur. Əgər siz bu gün ora getmək istəsəz də sizə icazə verməyəcəklər. Lakin dediyim kimi, videonun əvvəlində bəhs etdiyimiz gənc ora gizli şəkildə getməyi bacarmışdı, amma qayıda bilməmişdi. Həmin gənc. Yəni belə dostlar, əgər siz də bu barədə, bu sahədə hər hansı bir araşdırma aparıb fakt tapa bilsəniz, şərhlərdə bölüşsəniz, həqiqətən çox sevinərəm. Çünki biz bu sentinelləri tam şəkildə araşdırmalıyıq, məncə araşdırmalıyıq. Tam deməsək də müəyyən şəkildə məlumatımız olmalıdır ki, hal-hazırda onlar, yəni təsəvvür eləyin, bütün dövlətlərlə bağlı heç düşüncələri formalaşmayıb. Yəni sadəcə bir-birləri arasında qeyd etdiyimiz kimi paleolit dövründə bacarıqlı insanın həyata keçirdiyi fəaliyyətlərlə yaşayırlar. Yəni nə internetləri yoxdur, nə telefonları yoxdur. Yəni sadəcə əllərində nizə, oxları, əyinlərində isə 5-6 yarpaq. Təsəvvür eləyin, yəni gülməli olsa da həqiqətən çox maraqlı bir planetdə yaşayırıq ümumiyyətlə. Bəlkə də Sentinel adasından başqa da belə adalar var. Yəni dünyanın siyasi xəritəsini qabağınıza qoyduqda məncə siz hər yeri belə araşdırmaq istəyirsiniz. Əlbəttə ki, araşdırmaq istəyirsiniz. Cüzi bir nöqtə artıq sizdə bir maraq oyadır ki, görəsən bura nə ola bilər? Yəni burada kim yaşaya bilər? Uzun sözün qısası dostlar, Sentinel videomuzun əsas bölməsi, əsas məğzi sentinellərlə bağlı idi. Hansı ki, bu tsunami nəticəsində cüzi zərər görməmiş sentinellərlə bağlı. Nəticə olaraq biz bunu deyə bilərik ki, sentinellər buradan necə sağ çıxdı? Onlar qədim biliklərinə, vərdişlərinə əsaslanaraq dediyimiz kimi noyabr ayında Sentinel adasını tərk edib, təsəvvür eləyin, yəni bu boyda müasir dövrdə texnologiya ola-ola tsunamini təxmin eləyə bilməyən təchizatlar bir qırağa, Sentinel adasında yaşayan sentinellərin düşüncələri bir qırağa. Bir ay əvvəl, təxminən bir ay əvvəl, əlbəttə ki, bu dəqiq deyil, təxminən bir ay əvvəl bunlar adanı tərk edib şimalda hündürlüyü 2000 metrdən yüksək olan bir əraziyə dırmanırlar. Yəni bunu necə düşünəsən? Yəni ümumiyyətlə Sentinel adasını necə tərk eləyəsən, bunun üzərində düşünmək insanı həqiqətən vadar eləyir. Çünki qeyri-adi bir hadisədir həqiqətən. Nəysə dostlar, videomuzun sonuna gəldik. Təxminən bu YouTube-da ilk videom olduğuna görə biraz qısa məzmunu qısa götürdüm və videomu da qısa elədim. Ümid edirəm ki, video xoşunuza gələcək. Bunu da qeyd edeyim ki, yəni YouTube kanalımızda istənilən sahəyə uyğun, istər inkişafa, istər şəxsi fəaliyyətlərinizi inkişaf elətdirməyə dair, yəni istənilən sahədə videolar olacaq. Buna görə də izləmədə qalın və kanala abunə olun. Sağ olun, salamat qalın.